Müğənni Əlikrəm Bayramov yeni klipini çəkmək üçün şəhərdən, şəhərin şablonlaşmış məkanlarından uzaqlaşıb Qubaya üst tutdu. Təbiət qoynunda, göl kənarında yeni klipini ərsəyə gətirən ifaçı yeni işi ilə bağlı ekskluziv açıqlamalar verdi. Yazla payızın qovuşduğu bir məkanda yeni klipini çəkib elə könlündə də yaz abı havası yaşayan Əlikrəm Bayramov yeni işinin kifayət qədər maraqlı alındığını söylədi. Təbiətin o qədər gözəl çağıydı biz bu klipi çəkəndə, bu mahniyə və doğrudan da həm yaşılıq var, indi klipi seyləyəndə tamaşasılar görəcək, həm payızın elə bir vaxtıdır ki, həm yaşıl qalan, həm sarılmış yarpaqlar var. Fikir verəndə adam elə gəlir ki, bir tərəfdə yazdı, bir tərəfdə payız. Sənə canım mı deyim mi, sənə yarım mı deyim mi, sənə ömrüm mü deyim mi, yanaşıqlı... Klipimiz Quba rayonunun 2-ci Nügədi kəndində çəkilib və orada gözəl bir məkan var, böyük bir göl var, çox maraqlı bir məkandır. Mən ora gedəndə inan ki, o qədər turistlər gəlmişdi ora. Mən öz-özlüyümdə düşündüm ki, bizim kliplərimizi niyə məkanımızda çəkmirik, Azərbaycanımızda. İnanıram ki, bu klip əziz bizim hörmətli tamaşaçıların xoşuna gələcək, çünki bu klip çox maraqlıdır. Əlikrəm Bayramovun bir müddət öncə klipdəki qıza görə həyat yoldaşı ilə aralarında söz-söhbət yarandığı üçün müğənni əvvəlcədən həyat yoldaşına səslənib özünü sığortaladı. Bu xanımlar ki var, bunların qəlbi incədirlər, bunlar qısqanc olurlar. Mən də bu qısqanclığa məhəl qoymuram, çünki bilirsiniz ki, bu iş mənim işimdir. Köydən yerə enmisən, sanki bir mələkmisən, məni dəli etmisən, yaraşıqlı. Mən xanıma buradan söyləyirəm ki, mən hər zaman onu sevmişəm, hər vaxt sevirəm. O mənim ürəyimdədir, qəlbimdədir. İki sevda çəkənin cəzası var, mənim də qəlbimdə bir sevda var. Mən narahat olma günə, nə var ya burada, kilifdənə. Əlikrəm Bayramovlu olan geniş müsahibəni bu bazar saat 13-də şou məkan verilişində izləyə bilərsiniz.